Salam, əziz vətəndaşlar, dəyərli dostlar, hörmətli xanımlar və bəylər. Xoş gördük sizi, axşamınız xeyir olsun. Qardaşlar, deməli, müharibə davam edir, Azərbaycan ordusu uğur üstünə uğur qazanır, millətimizi sevindirir. Amma, deyəsən, bu dünyanı erməninin dırnaq arası saxta məzlum göz yaşları yuyub aparmaqdadır. 600 bin İrəvan türkünü İrəvandan qovanda, ufsa deməyən, heç dünənki qonşusunun, gör qonşusunun və ona sığınacaq verən o torpağın əbədi və əzəli sakininin qara gününə, məzlum gününə qəmlənməyən, kədərlənməyən, ürəyə yanmayan erməni, ya Qarabağın özündən 1 milyon Azərbaycanın didərgin salan, uşağı öldürən, hamilə, qadınların qarnını yarıb, uşağını sarıb, süngət ağan, qoca bilmədən, cavan bilmədən, uşaq bilmədən öldürən, malı mülkün dağıdan erməni, o zaman uf da demədi, amma indi birdən-birə sən demə aydın olubdur ki, vay vay, bunlar bu dünyanın ən qədim sakinləridir. Hətta bir çıxışa uğraxmışam, erməni də yaxşı. Deyir ki, Allahla ilk görüşən xalq ermənilərdir. İlk görüşən xalq ermənilərdir, bu dünyanı ermənilər yaradı. Bunları kim belə başa salıb, deyə bilmərəm mən, amma yazıq olublar. Həqiqətən də böyük bir millət bədbaxtlıq içindədir, dostlar. Şovinizm, başqa xalqlara nifrət, başqa xalqlara yuxarıdan aşağı baxmaq, manevilik, böyüklü maniyası, dahili maniyası bu milləti elə belə təliyə salıbdır ki, özlərin həqiqətən də inandırıblar. 1 milyon insanı bir baxın, Qarabağdan, dünənki qonşusunu yana sığınacaq verəni qovubdu. Heç bir dəfə maraqlanmayıb ki, bu adamlar axı burada yaşayırdılar, hara getdilər bunlar. Necə oldular? Bu Cəbrailli var idi, Qubatlı var idi, Laçınlı var idi, Şarı var. Bir dəfə də olsun bir erməni, bir baxın, Qarabağda yaşayan ermənilə də cöbə gedir. Bir erməni səsin qaldırıb demədi ki, ay Ermənistan, Aşır, nə burnun soğuşsan bura, imkan ver, bu adamlar haradadır mənim dürənki qonşum, Fatma xala vardı burada, necə oldu? Tükəz bombacı necə oldu? Maraqlanan yoxdur. Niyə? Çünki insanlıq hisslərindən məhrum olublar. Açığı budur. Mən açığı deyim sizə, ümumiyyətlə, bütün millətlər haqqında danışmağı xoşlamıram və bunu yanlış səhv hesab eləyirəm. Lakin, fakt elədir ki, bunu daha deməmək mümkün deyil. Ola bilər ki, bu dünyada 5-6 milyon cəmisi erməni yaşasın. Ermənistanın özündə 2 milyon 500 min erməni var Ermənistanda. Dağlıq Qarabağda da 70-80 min erməni var idi. İndi daha yoxdur. Təbrik edirəm, gözünüz aydın, torpağımız təmizlənib artıq. Niyə bunu deyirəm mən? Bu boyda xalqın arasında barmaqla sayılası erməni ziyalılara çıxıbdır ki, barmaqla sayılasa bir, çox sayısın, bir 10-15 ancaq olar. Haqqı deyirlər, Ermənistan rəhbərlərinin yanlış yolda olduğunu deyirlər və Qarabağda Ermənistan dövlətinin vəhşilik və cinayət törətdiyini deyirlər. Əsələn, o boyda xalq 99,8%-i, bəlkə də 99,9%-i hamısı inanır ki, onlar Allahla görüşən xalqdır. Dünyanı onlar yaradıblar, hətta həyatsızlığı o yerə çatıbdır ki, bu Paşinyanın, Paşinyan deyir ki, biz Avropanı xilas edirik, biz olmasaq, türklər gələb Viyananın qapısında duracaqlar. Bu adam hələ bu qanmır ki, bu danabaş, Viyana o tərəf, deyir, bu tərəfdə də, o şəkidin sözü olmasın, deyir, üzmə geçirir, deyir, və belə niyə qazırsan ki? Deyir, gedirəm da, hüzum də, razıqla götürürəm ki, bəs hoppanım, nə bilim, bəs hüzum eləyəm. Ay millət! Viyana Avropa tərəfdədir, Paşinyan Avropalara öz aləmində güya böyük siyasətlə məşğuldur da bunlar. İnandırmağa çalışır ki, sən demə, ermənilə Viyana Avropanı türklərdən xilas edir. Güya ki, nə Putinin başı çıxır, nə Rusun kəşfət orqanları var, nə Avropanın kəşfət orqanları var. Bunlar rəsmən psixi xəstədirlər. Həqiqətən də psixi xəstədirlər. Son vaxtlarda görürsünüz ki, Azərbaycan ordusu irəlilədikcə, bunlar özlərindən, nə bilim, yalanlar, məlumat yayırlar, ay, geri çəkildik, Azərbaycan ordusunu saldıq,
Katolun içerisinde pişirdik, yedik. Daha orada yoktu. Deməli, dostlar, bilirsiniz ki, Şuşada bir iki gün deyirsən, bundan qabaq, ya dönən olub hadisə. Bu arada Rus mənbələri açıq şəkildə bildiriblər, deyiblər. Orada mədəniyyət evində, baxın ha, hərbisələr yox ha, mədəniyyət evində. Polislər və hərbisələr yığışıb əməliyyat hazırlayırmışlar, zırmışlar. Gözdə döndüyüm Azərbaycan ordusu düz o mədəniyyət ortasının göbəyinə bir dənə qəşək bomba atıbdı. 362-si gəbərib orada. Bu verilən rəqəm ermənin öz rəqəmidir. Amma orada olan bir Rus jurnalisti orada minlərlə əskərin, erməni əskərinin mındar olduğunu deyir. Yazıb, rəsmi qaydada. Sən Cəbrail'dən bir nəfərə dindiriblər. Cəbrail cəhvəsinin əvvəllər olubdu. Xaricdən gələn muzlulardandır, terrorçudur. Deyibdi ki, orada mənim gözümün qabağında 200 öldü. Amma orada minlərlə ölən var. Meyitləri də yığa bilməm ki, qalıb orada. Ermənistan gətirir göndərə, deyib, 18-19 yaş uşaqları təlim keçməyiblər, avtomatı necə istifadə eləməyə bacarmır. Gətirən kimi əlinə avtomat verib atırlar döyüş meydanına. Onlar da bizə problem yaradırlar və mən dedi, gedirəm buradan. Jurnalist deyib hamısını. Və bu barədə rolikləri var. Yəni bu uydurma deyil, bunu ruslar özləri çəkiblər, hətta ermənilər özü danışırlar oradakı vəziyyətləri necədir. Buna baxmayaraq Paşinyan heç bir şey olmamış kimi ay nə bilim təliyə saldıq, Azərbaycan olsun belin qırdıq, nə bilim dünya dağıdacaq. Bu yandan da bu tərəfdən də bütün dünyanın ayrı-ayrı siyasi liderlərinə, dövlət başçılarına zənglər, elçilər göndərmək, yalvarmaq, yaxırmaq və həyatsızcasına da biz Qarabağ, bir baxına, dağlıq deyək Qarabağ və Ermənistan güzəşt eləməyə hazırdır. Başa düşmürəm. Azərbaycan torbağını işğal edən adam, görün, çünki adamla da ağıl gedib edə. Adam dərk eləmir, qanmır ki, böyük bir milləti, erməni xalqı özləri deyirlər, böyük biz. Allahın deyə birinci biz görüşmüşük, Allah bunlar bir yaradan kimi dönüb, bir dənə salam, Allah salam aleyküm. Nuh da deyir ermənidir, nə bilim, hamı deyir ermənidir buranın sözünə görə. Vallahi billah, bu adamlar başdan itiriblər. İndi də başlayıblar bütün dünyaya ağlamağa ki, adam qoymayın, bizi öldürürlər. Sən bəni öylə mırıldamağın, nərildəməyin, gedib orada Şuşada rəqs eləməyin ara. Buradan da belə yalvarıb mələməyin ara. Çox maraqlı, deyilmi? Və hörmətli Rusiya prezidenti Vladimir Putin də axırıncı mövqeyindən sonra ki, müharibə gedir Azərbaycanın ərazisində, biz ora müdaxilə edə bilmərik. Görünür, Paşinyan və erməni rəhbərliyi başa düşübdür ki, işlər şuluqdur, yaxşı olmayacaq. Ona görə də Avropa deyəsən üzdən salıblar. Almaniyanın deyəsən Xadişlər Nazirin mən bir müsahibəsini oxudum, deyir ki, ermənilər deyil, barışıq atəşkəsə razılıq veriblər, atəşkəs təklif veriblər. Əgər qarşı tərəf atəşkəs təklifini qəbul eləməsə, ona təzik eləmək lazımdır. Baxın, dostlar, mən çox xahiş edirəm, birazdan Əli Mustafayev qonağımız olacaq defirdə. Biz İrəvan türklərinin taliyi, onların indiki vəziyyətdə rolu və s. problemlərindən bağlı müzakirə aparacaq. Amma bu Almaniyanın mövqeyini istəyirəm, deyəm sizə, bilərsiniz, millətimizin bu məsələlərə yanaşması necə olmalıdır? Təbii ki, ölkə prezidenti konkret mövqeyini deyibdir. Atəş o zaman kəsiləcəkdir ki, işğala son qoysun. Müharibə o zaman duracaqdır ki, Ermənistan qoşunlarını Azərbaycandan çıxarsın. Bəssalam, şütləma, başqa bir şərt yoxdur. Onların 7 şərtinə Azərbaycan bir şərt olub, qutardı. İndi Alman görür nə deyir? Deyir ki, bir tərəf əgər Ermənistan atəşkəsə ha işğalı yox, atəşkəsə deyir razıq verirsə, o tərəf razıq verməsə ona təzik eləmək lazımdır. Mən soruşuram, ay mənim Alman dostum, Alman qardaşım, bilməyəm Almanca, braza, ingilislər deyir, my braza, mənim qardaşım. Bakıda deyir, qardaş, ay ki, Stalin SSR-i hücum eləyib, əksüzümlə gəlib, girmişdi Reichstag-a. Hitler desəydi ki, mən atəşkəsə razıyam daha, gəlin duraq gözləyək. SSR-i razı olmalıydı mı? Razı olmasaydı, Amerika, İngiltərə, Fransa birləşib
Eskeriye karşı vuruşmalıydı. Veya da oraya kadar gelmeye, öyle kaydak ve daladı. Tarihi aparak 41-42 ile. Almanlar, Hitler, faşistler gelip durmuşlar Moskva'nın düz qarağında. Stalin deseydi ki, ben ateşkəsə razıyam. Almanlar, faşistler ateşkəsə razı olacaqdılar. Razı olmasaydı ne olacaqdı ki? Hem öyle axmaq axmaq təklifleri koyun qırağa. Əslən vətənlər bunlar, mən sizə deyirəm ki, bu Azərbaycan dilinə mən danışıram. Bunu təbii ki, mən Alman bu dəqiqə işitmir. Amma tərcümə edib çatdıracaqlar lazım yerlərə. Mütləq, tam onların xayin olun. Hamı bizi izləyir. Amma siz, Alman dilli tələbələr var. Almanya'da yaşayan Azərbaycanlılar var. Xahiş edirəm, girin təcili Almanya'nın Xadişlər Nazirliyinin elektron poçta məktub yazın ki, cənab nazir, sən belə bir söz demişsən. Bu nə sözdür? Buna düşmədim mən. Mənim xalqım, mənim dövlətim öz vətənini terrorçulardan və yadelli şahsılardan azad eləmək prosesindədir. Onun müharibəsini aparır. Bizdən ateş kəsmək nədir? İşğala son qoyulmalı, işğala. Ermənistan elan etməlidir ki, mən işğala son qoyuram, üz istəməli Azərbaycan xalqında qələt eləyib deyib çıxmağa getməlidir öz xarabasında. Məsələn, onda durmalı. Yoxsa 30 min onda bir dənə şey qurban verək, 5-6 min indi qurban verək. Əsl vətənlər, buradan deyirəm biləsiniz, müharibənin tam qələbə ilə başa çatmadan dayandırılması Azərbaycan xalqı üçün, dövlətimiz üçün çox böyük faciələrlə nəticələnə bilər. Erməni artıq özü başa düşübdür ki, kimdir? Erməni layiq olduğu cavabı qiyməti alıbdır. Azərbaycan xalqı bu müharibəni tam qələbiyə qədər aparmalıdır. Lazım gələdirsə, mən o gündə dedim, 1 milyon da olsa şəhid verməliyik, əliyalın da olsa döyüşməliyik, yaba ilə nə bilim, bel sapı ilə, daş ilə, kəssə ilə qutarmalı bu məsələni. Bu kampaniyada qutarmalıdır. Bundan sonra da Qarabağ məsələsini Azərbaycanda hakimiyyət oyunlarında istifadə eləməyə son qoyulmalıdır. Bundan sonra Azərbaycan ancaq daxili islahatları ilə məşğul olmalıdır, iqtisadi inkişafı ilə məşğul olmalıdır, dövlətin möhkəmlənməsi ilə məşğul olmalıdır və türk dünyası ilə inteqrasiya ilə məşğul olmalıdır. Da yoxsa Qarabağın bəsdə 30 il oynadı qutardı, bəsdə da. Əslən vətənlər, hesab edirəm ki, Azərbaycan hakimiyyəti xalqın mövqeyini görür, başa düşür, xalqın qırımını bütün dünya görür. Bu məsələdə geri durdu yoxdur. Gəlmişik bura qədər, Şuşa bombalanır, Şuşa boşalıb artıq, Xan kəndi boşalıbdır, erməni yoxdur Azərbaycan. Dağlıq Qarabağ muxtariyyəti bitdi. Niyə bitdi? İndi o barədə, əzizən vətənlər, Paşinyanın özünün bir sözü var, bir baxın. Paşinyan deyir ki, Azərbaycan İlham Əliyev deyir ki, Dağlıq Qarabağda yaşayan vətəndaşlar Azərbaycan vətəndaşlarıdır, qalsınlar, həm də oranı bombalayır. Bu Paşinyanın sözüdür. Deyir, bombalı, buna görə də qutardı tay. Azərbaycanın tərkibli olmaq qutardı. Eşdiniz də? Bu adamların mövqeyi budur. Bu ermənin xisləti budur. Bunu buraxan kim ha bu çətinlikdən? And olsun Allaha, balalarımızı öldürəcəklər, uf da deməyəcəklər. Çıxıb indi efirlərə, Rusiyanın efirlərində. Kişisi də, qadını da. Kobud söz işlətməkdən qorxuram. Özlərini o formu da aparırlar. Ağlamaq, sızlamaq, yalvarmaq da qoymayın. Biz gedirik, qeratçı elə bizi kökümüz kəsirir. Kökün kəsir, mən istəmirsən, özü adam kimi var. İnsan ol, hay! Ay, hay! İnsan ol, adam ol. Qonşundan yora git. Və sən qonşunun torpağını ələ keçirəndə, qadınla qıza sataşanda, öldürəndə, uşağını öldürəndə, 1 milyon didəgin sandıq qanmırdın ki, sənin başıma bu gün gələcək. Öyle düşmədim mən. Tədək edir bu da. 100 min gədə, 100 min dıxıya görə, 100 min haqçıya görə, 1 milyon insan zülüm çəkir 30 ildir. Dünyanın versinə deyil, birdən bir aydın olur, bir vasitən demə, bu 100 min adam xilas olmalıdır. Qətiyyən, Azərbaycan torpağında bir nəfər də olsun erməni ayağa qalmamalıdır.